إذا كنت تريد أن تكون على مذهب السلف تعلم مذهب السلف. Hər hansı bir ibadət eləyəndə, onunca Allah bilsin də. Başçılar olsun, indi günümüzdə çox yayılmış aldı ki, bəzi bacı və qardaşlar Ümrəyə həcə gedərkən, oradakı olan ibadətlərin şəklini çəkirlər, videosunu çəkir və cəmaatla bölüşürlər. Bu çox təhlükəli bir haldır. Yəni, ibadət əsnasında, ibadətdə insanın şəkil çəkməsi bu çox təhlükəlidir. Hətta həc əhkamları var, Quranda keçir. 12 dənə ayə əgər həc haqqındadırsə, onlardan 4-ü şirkdən çəkindirir. Onlardan 4-ü, hətta Həc surəsində keçir, şirkdən çəkindirir. Çünki şirk əməli batil edir. Yəni, bu da onu bildirir ki, gərək insan ibadətdə şirkdən çəkinsin. Və alimlər də gətirir ki, ibadət əsnasında insanın şəkil çəkməsi də bu riyaya aiddir. Riyaya aiddir. Riya da nədir? Kiçik şirkdir. Ha? Riya da kiçik şirkdir və o da o əməli batilidir. Yəni təsəvvür edir ki, insan o belə əziyyət çəkir, gəlir, gedir, yorğunluq və xərclədiyi pullar və sonra heç nə qalmır. Və ona görə gərək insan ibadətini qorumaq istəyirsə və tam şəkildə savabı əldə etmək istəyirsə, yəni şəkil çəkməkdən uzaq olsun. Heç başqasının da, yəni nə lazımsa hamısı var. Kim nə istəyirsə, internetdə bütün oranın şəkilləri hamısı var. Kimsə bəhanə gətirə bilməz ki, yəni mən uşaqlara göstərmirsən filan yeri. Hamısı var, çəkilib. Video formasında da var, şəkil formasında da var. Ona görə insan ibadət əsnasında ümumiyyətlə gərək şəkil çəkməsin. Ümumiyyətlə, şəkil, insan şəkili ümumiyyətlə özü-özlüyündə icazəli deyil və xüsusən də ibadət vaxtı, ibadət əsnasında. Bu daha təhlükəlidir. Yəni, ibadətin batil olmasına gətirib çıxarır. Məsələn, valideyn deyil, elə bil ki, bilirlər, məsələn, gelir icazədə, sadəcə görmək istəyirlər, şəkil, sırf valideynə göstərmək. Yəni, onu danışa bilərsən də. Müasir dövürdü. Video zəng. Video zənglə. YouTube-da da video var. Bəli, bu ifadə o ifadə başlanmamış. Video zənglə birbaşa danışa bilərsən evlə. Mən onu çəkməyə qərarım. Çək, bəli. Təsəvvür adam var, yəni ibadəti əvvəlindən axırına qədər selfie dəz də, yəni çəkir. Yo, dəhşət yəni. Deyir, daha da təhlükəlisi nədir? Bir var məsələn, deyir, insan yəni dua edən yerdə çəkir. Bir də var. İnsan verir telefonu, deyir, çək. Dua eləmir ha. Yəni bu daha dəhşətlisi, Allah qorusun.